Ay maşallah, super bir ev tapmışam sizə. Ev yerləşir Abşeron rayonu Məhəmmədli qəsəbəsində. CC marketin yaxınlığında 100 metr məsafəsində yerləşir. Tanıyanlar bilir, məşhur CC market hündür, təzə Sibriz yoluna yaxın, yola yaxın, 2 sotun içərisində 2 mərtəbəli yeni tikilmiş satışdadır. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub, 2 sotun içərisində inşa olunub, ara kəsməsi monolitdir. Səliqəli bir 2 mərtəbədə qiymət 175 min manatdır. Sənəd evində, torpağında kupçasıdır. İpotekaya da yararlıdır. Rahatlıqla həyətinə bir 2-3 dənə maşın girər. Darvazası pultla idarə olunur. Bu qapıdan yola 100 metr məsafəsi var. Evin arxasına keçid mümkündür. Suyu var. 2 daş kürsü də inşa olunub. Keçək evin içərisinin remontunu sizə göstərim. Demək, birinci mərtəbəsi istipoldur. Baxın, maşallah bu kafelər arasında qəşəng doldurublar. İstipol birinci mərtəbədə monolitdir, ikinci mərtəbədə monolitdir və evin mətbəx hissəsi xanımların sevdiyi yer. Mən özüm də bax belə şəbəkə qapı olanda da xoşlayıram. Bax belə pəncərə şəbəkə olanda ürəyim gedir. Bilirəm ki, xanımlar da sevər belə. Mətbəxin geniş olmağı gözəldir ki, yəni xanımlar burada öz rahatlığını tapa bilərlər, rahatlıqla burada gözəl-gözəl yeməklər bişirə bilərlər. Əsl qanuni 2 mərtəbədə bax bir dənə belə yataq otağı olmağı normaldır, yəni olmalıdır. Valideyn otağı deyilir bura. Çünki yuxarı çıxıb düşmək çətinlik olur, yəni burada yaşasınlar. Maşallah, qəşəng böyük bir yataq otağıdır və keçirik evin qonaq otağına. Laminatlı polu, maşallah, qəşəng belə aboylar vurulub, səliqəli aboylardır. Göz yormur, qəşəng səliqəli görsənir, baqatı görsənir, evin qonaq otağıdır. Və 2 dənə sanitar qovşağı yerləşir bu evdə. 2 ailə rahatlıqla yaşaya biləcəyiniz evdir. Duş kabinə yeri quraşdırılıb. Qiymət 175 min manat. Sənəd evində, torpağında kupçasıdır. Keçək evin ikinci mərtəbəsini sizə təqdim edim. İkinci mərtəbəsi də monolitdir, birinci mərtəbəsi ilə. Və burada da bir sanitar qovşağı yerləşir. Qəşəng bax, kafeləri səliqəlidir ya. Qəşəng ustaları kim olsa qəşəng səliqəli iş görüb. Demək, ara kəsmə monolit ikinci böyük yataq otağı. 200 kvadrata yaxındır bu ev. Üçüncü yataq otağıdır, geniş səliqəli. Balkona çıxışı var və sonuncu yataq otağıdır. Gəlin qaynana, 2 qardaş və yaxud ana bala yaşamaq istəsəz buranı qonaq otağı eləmək olar. Və yaxud da bir ailəsiz burada olsun böyük bir yataq otağı. Qəşəng səliqəli evdir. Maşallah, hündürlüyü də sözünü deyir. Təcili satılır. Səhifəmdən gələn alıcıya endirim olunacaq. Qiymət 175 min manat.